Salam əziz dostlar. Bugün mən sizə Nərgiz Nəcəfin 250 sınaq toplusundan sınaq 44-ü izah verəcəm. Bu sınaq şəxs əvəzlikləri, yerlik əvəzlikləri, qaydış əvəzlikləri, qarşılıq əvəzlikləri və işarə əvəzlikləri haqqındadır. Birinci testimizə keçək. Birinci testimizdə nöqtənin yanında isim var. Building bina deməkdir və isim təkdədir. Təkdə olduğuna görə D variantında this, E variantında those çıxılır. İkinci nöqtənin yanında history isimdir və dates bu xəbərimizdir. Əgər cümlədə fiil varsa, biz C variantındakı it apostrof s-i götürə bilmərik. Çünki bu elə isdir, yəni fiildir. Fiilin yanında ikinci bir fiil olmaz. Qaldı A variantı ilə B variantı. Söhbət binadan gedir. Binadan gedirsəm, burada his verə bilmərik. Deyir, bu bina çox qədimdir. Onun tarixi 11-ci əsrə gedib çıxır. Cavab B variantıdır. Onun tarixi. It's history. İkinci testimizdən demək ki, xəbərimiz izdir və birinci nöqtələrimizin yanında isim yoxdur. Baxın, birinci nöqtələr sərbəstdir. Yanında heç bir isim yoxdur. Ona görə biz Y variantını çıxırıq. Çünki Y variantının yanında isim gəlməlidir. B variantını da çıxıram. Yanında isim gəlməlidir. Qaldı A variantı, C variantı, D variantı. İkinci nöqtənin yanında one tək ismi əvəz edir. Yəni bir deməkdir, tək deməkdir. Ona görə biz A variantında this, D variantında those götürə bilmərik. This bir də those cəmlə gəlməlidir. Once-la gələ bilər, amma one-la işlənməz. Ona görə də cavabımız C variantıdır. Gəlin tərcümə eləyək. Which scarf is yours? Hansı şərf səninkidir? This one or that one? Bu biri yoxsa o biri? Üçüncü testimizdə nöqtənin yanında paper isimdir, tək isimdir. Tək isim olduğuna görə Y variantını çıxıram. Zeus-la cəm isim gəlməlidir. İkinci nöqtənin yanında da isim var. Pencils cəm isimdir. Yerdə qalanlar hamısı işlənə bilər. Üçüncü nöqtələrimiz isə burada feildən sonra gəlib. Need. Demək ki, feildən sonra need feildir. Need feilindən sonra gəlibsə şəxs əvəzliyi götürə bilmərik. Ona görə B variantında Z-yi çıxıram. D variantında it's götürülə bilmək, çünki it's-in yanında isim gəlməlidir, amma burada nöqtənin yanında for gəlib. Qaldı A variantı ilə C variantı. Mən demişdim sizə, them-lə it-i fərqləndirmək üçün baxmaq lazımdır cümləmizdə. Söhbət hansı isimlə gedir? Zəhmət olmasa mənə o kağızı ver və o karandaşları ver. Mənim ehtiyacım var onlara deyər. Çünki kağız və karandaşlar ikisi bir yerdə and var arada. İkisinə bir yerdə them deyər. Ona görə cavabımız A variantıdır. C variantındakı iti götürə bilmərik. Dördüncü testimizə baxaq. Dördüncü testimizdə burada nöqtənin yanında isimimiz var. İsim theater təkdədir. Təkdə olduğuna görə A variantını çıxıram, C variantını çıxıram. İkinci nöqtələrimiz amma with söz önündən sonra gəlib. With söz önündən sonra gəlibsə şəxs əvəzliyi qoya bilmərik. D variantı getdi və Y variantında götürə bilmərik my. My gələndə isimlə gəlir. Yəni yanında isim olmalıdır, amma burada isim yoxdur. Ona görə də cavabımız B variantıdır. Deyir, hi Mike, salam Mike, do you want to go to that theater with me? Sən o teatra mənimlə getmək istəyirsənmi? Beşinci testimizə baxaq, nöqtənin yanında flowers isimdir və cəmdədir. A variantı zəti çıxıram, çünki cəmlə işlənmir. D variantı didi çıxıram, çünki cəmlə işlənmir. Və o bir nöqtələrimizin yanında isim yoxdur. Please yeri gəlmişkən isim deyil. Nöqtəmiz cümlənin sonunda gəlir. Of-dan sonra gəlir ikinci nöqtələr. Of-dan sonra gəlirsə şəxs əvəzliyi olmaz. Of çünki söz önüdür. C variantı deyil çıxdım. Y variantında da değerin yanında isim gəlməliydi. Amma burada isim yoxdur. Burada please var. Please isim deyil. Cevab B variantıdır. Və cümləmizin tərcüməsi belədir. Bu güllər elə gözəldir. Can I buy one of them? Mən onlardan birini ala bilərəmmi? Zəhmət olmasa. Keçək 6-cı testimizə. Nöqtənin yanında isim var. İsimimiz təkdədir. Təkdə olduğuna görə C variantını, Y variantını çıxıram. İkinci nöqtələrimiz cümlənin axırında gəlir. B variantında A-nı götürə bilmərik, çünki A cümlənin sonunda gəlmir. Qaldı A variantı ilə D variantı. Deməli, ikisi də düzgün quruluşdur, amma tərcüməyə görə birini götürmək lazımdır. Cümləmizdə fikir verin, ova deyə var. Ova deyə orada deməkdir. Orada deyirsə, deməli, isim bizdən uzaqdadır. Ona görə biz this, yəni bunu götürə bilmərik. Bu top deyə bilmərik. Deyəcəyik, o top. Cavab qaldı D variantı.
Otob, yəni oradakı otob is mine, mənimkidir. 7-ci testimizə baxaq. Nöqtənin yanında isim var. Men, kişilər deməkdir və isim cəmdədir. Cəmdəd isə B variantını, C variantını, E variantını çıxıram. Və kişilər cəm olduğuna görə biz əvəzliyini tək götürə bilmərik. Him getdi. Və qaldı A variantı ilə C variantı. Nə o feildir burada? İkinci cümləmizdə. Feil olduğuna görə feildən sonra şəxs əvəzliyi gəlməz. A variantında D çıxdı. Cavab qaldı C variantı. I don't know these men. Mən bu adamları, bu kişiləri tanımıram. Do you know them? Sən onları tanıyırsan mı? 8-ci testimizdə nöqtənin yanında woman təkdədir. Təkdə olduğuna görə biz D variantını çıxıram. Y variantını çıxırıq. Qaldı A, B, C variantı. Burada fikir verməli olan bir məsələ var. Bu qayda tag question qaydasıdır. Demək, mübtədanı biz nöqtələrin yerinə, axırıncı nöqtələrin yerinə mübtədanı əvəziklə əvəz edib qoymalıyıq. Söhbət nədən gedir? Mübtədanı həmişə to be feilinə qədər olan hissəni götürəcəyik. V xəbərdir. V. Və V-yə qədər olan quruluşumuz mübtədadır. Demək, bu qadınların qadının ayaqqabıları. Söhbət ayaqqabıdan gedir. Ümumiyyətlə, apostroflu birləşmələrdə siz xəbəri təyin etmək üçün, əvəzliyi təyin etmək üçün apostrofdan sonraki ismi əsas götürün. Apostrofdan sonraki isimimiz ayaqqabılar cəmdədir. Cəmdə olduğuna görə biz ayaqqabıya şi deyə bilmərik, it deyə bilmərik. Cavab qaldı A variantı. Və cümləmizin tərcüməsi belədir. O qadının ayaqqabıları örtülüdür qumdan. Elədirmi? Weren't they? Yəni onlar örtülüdür. Ayaqqabıları nəzərdə tutur. 9-cu testimizdə let feildir. Baxın, let feildir. Feildən sonra biz şəxs əvəzliyi götürə bilmərik. Ona görə biz A variantı D çıxırıq. Və sonra cümləmizdə who trust? Cümləmizdə trust xəbərimiz cəmdədir. Çünki feilin kökündə burada s yoxdur. S yoxdursa, deməli who deyəndə biz cəm ismi götürürük. Və ona görə də biz that-ı çıxırıq, him-i çıxırıq. Qaldı cavab C variantı ilə Y variantı. İkinci nöqtələrimiz of-dan sonra gəlib, of-dan sonra şəxs əvəzliyi gəlməz, çünki of söz önüdür. Və D-yi də çıxırıq, cavab qaldı C variantı. Don't let those who trust you be ashamed because of you. Deyir, icazə vermə o adamlara, kim ki inanır sənə, utansınlar sənə görə. 10-cu testimizə keçək. 10-cu testimizdə feilimiz are cəmdədir. Cəmdə olduğuna görə Y variantını, B variantını atıram. İkinci nöqtələrimizdə are yenə cəmdədir. Cəmdə olduğuna görə D variantındakı it-i də atıram. Və A variantında cümlənin sonunda my gəlib, my cümlənin sonunda gəlmir. Yanında mütləq ismi olmalıydı. Ona görə cavabımız C variantıdır. Whose shoes are these? Bu ayaqqabılar kimindir? Bu ayaqqabılar, bunlar kimin ayaqqabılarıdır? They are mine. Onlar mənimkidir. Cavab C variantı. 11-ci testimizdə nöqtənin yanında cute little dogs. Şirin balaca itlər, köpəklər. Və cəmdə olduğuna görə biz Y variantını atırıq, C variantını atırıq. Bunlar təklə işlənir. Və biz itlər burada cəmdə olduğuna görə ona it deyə bilmərik. Yəni it əvəzliyi qoya bilmərik əvəzləyicisi kimi. B variantında çıxıram. Və D variantını Z-də çıxıram. Niyə? Çünki give feildir. Feildən sonra biz şəxs əvəzliyi götürə bilmərik. Cavab qaldı A variantı. Deyir, o balaca itlərə bax. Let's give them some food. Gəlin onlara biraz yemək verək. 12-ci testə keçək. Burada nöqtənin yanındakı isimimiz cəmdədir. Cəmdə olduğuna görə A variantını, C variantını atıram. Qaldı burada digərlər doğrudur və cümlənin sonuna baxıram. Aren't he? He ilə heç vaxt are gəlməz. Ona görə B variantını da, D variantını da çıxıram. Cavab qaldı Y variantı. Those men are experienced engineers. Aren't they? O adamlar təcrübəli mühəndislərdir. Elədirmi? Cavab Y variantı. 13-cü testimizdə are feildir və cəmdədir. Cəmdədirsə A variantında that izlə gələrdi. C variantında this bu da təklə gələr. Qaldı B, D, Y variantı. Və ikinci nöqtələrimiz də are
cəmdir. Cəmdən isə biz iti çıxırıq. Çünki it izlə gələr, burada arla gəlməz. Qaldı burada cavabımız B ilə Y variantı. That də arla işlənməz, izlə gələr. Cavab Y variantı. Whose pyjamas are these? Bunlar kimin pijamalardır? Pijamasıdır. They are my little sisters. Deyir, o mənim balaca bacımınkidir. 14-cü testdə nöqtənin yanında news var. Xəbər deməkdir və isimdir. Sayıla bilməyən isimdir. Sayıla bilməyən isimlər tək isimlərdir. Tək isim olduğuna görə biz A variantını, D variantını çıxırıq. B, C, Y qalır. İkinci nöqtələr söz önlərindən sonra about söz önüdür. Söz önündən sonra gəlib deyə obyekt əvəzliyə gələcək düzdür. Amma söhbət xəbərdən gedir deyə biz xəbərə cəm deyə bilmərik. Amma C variantı ilə Y variantında zəm cəmi bildirir. Ona görə cavab qaldı B variantı. Və tərcüməmiz belədir. Where did you pick up this news? Bu xəbəri sən hardan götürdün, hardan aldın? I read about it in the newspapers. Mən onun barədə qəzetdə oxudum. 15-ci testimizdə nöqtənin yanında isim var. Summer, yaydı və təkdədir. Ona görə B variantını, D variantını atıram. Qaldı A variantı ilə C variantı. O cümləmizdə will gələcək zamanı bildirir. Gələcək zaman təbii ki, keçmişə aid deyil. Biz o yay ABŞ-a gedəcəyik deyə bilməz. Biz bu yay ABŞ-a gedəcəyik. Cavab C variantıdır. Zət amma keçmişlə əlaqəlidir. Zət o deməkdir. 16-cı testimizdə nöqtənin yanında isim var. Article isim təkdədir. İsim olduğuna görə burada D variantı yours isimlə gəlmir. Y variantı yours isimlə gəlmir. Qaldı A, B, C variantı. Və ikinci nöqtələrimizdə yanında heç bir isim yoxdur. İsim olmadığına görə my götürə bilmərik. My-ın yanında isim gəlməlidir. Və C variantında your götürə bilmərik. Cavab qaldı B variantı. Is it your article about spiders? Bu sənin məqaləndir hörümçəklər haqqında. No, it's not mine. Xeyr, o mənimki deyil. 17-ci testimizdə my niece, mənim bacım qızı. Niece qızdır, nephew oğlandı. Mənim bacım qızı deyirsə bu qadındır. Qadındırsa A variantı him götürə bilmərsən və sent faildir. Faildən sonra sən şəxs əvəzliyi götürə bilmərsən. Y variantı şeyini çıxıram. İkinci nöqtələrimiz, ikinci altından xətt çəkilən sözümüz tickets, biletlər və cəmdədir. Cəmdədirsə biz buna it deyə bilmərik. Ona görə C variantında çıxıram. Qaldı B ilə D variantı. D variantında they də çıxılır. Çünki they by-dan sonra, yəni faildən sonra heç vaxt şəxs əvəziyi gəlməz, obyekt əvəziyi gələr. Cavab qaldı B variantı. Tərcüməmiz belədir ki, the teacher sent my niece to buy the tickets. Müəllimə mənim bacım qızını göndərdi, biletlər alsın. Yəni bacım qızını, onu, biletləri, onları alsın. 18-də nöqtəmiz faildən sonradır, helpdən sonradır. Faildən sonra şəxs əvəzliyi gəlməz A variantı ilə aynan hini çıxıram. Qaldı B, C, Y variantı. İkinci nöqtələrdən sonra isim var. İsim olduğuna görə mine B variantında atılır və C variantında ours atılır. Cavab qaldı Y variantı. Tərcümə belədir. Please help me with my homework. Zəhmət olmasa mənə kömək edin, mənim ev tapşırığımdan. Yəni, öz ev tapşırığımdan mənə kömək edin. 19-cu testimizdə let-dən sonra nöqtələr gəlib. Let faildir. Faildən sonra şəxs əvəzliyi işlənməz. B variantında I, Y variantında they çıxılır. İkinci nöqtələrimiz give faildən sonradır. Yəni, faildən sonra gəlib. Faildən sonra gəlibsə şəxs əvəzliyi götürə bilmərik. D variantında D çıxılır. C variantında she çıxılır. Yerdə cavab qaldı A variantı və tərcüməmsi belədir. Let me give you a piece of advice. İcazə ver sənə bir parça məsləhət verim. 20-ci testimizə baxaq. 20-ci testimizdə nöqtələr faildən sonra gəlib. Help faildən sonra gəlibsə şəxs əvəzliyi olmaz. We şəxs əvəzliyidir. İkinci nöqtələrimiz yenə faildən sonra gəlib. Və yanında isim var. Promise isimdir. Faildən sonra gəlib və isimdən gəlibsə, hers isimdən gəlməz. B variantını atıram. C variantında hers isimdən gəlməz. Onu da atıram. Və Y variantında şey şəxs əvəzliyidir. Şəxs əvəzliyinin yanında isim deyil, fail gəlməlidir. Ona görə cavabımız D variantıdır. She promised to help us. O söz verdi bizə kömək eləsin. And she will keep her promise. Və o öz sözünü, öz vədinə əməl edəcək, tutacaq vədini.
21-ci testimizdə nöqtələr feildən, introduce feilindən sonradır. Feildən sonra gəlibsə şəxs əvəzi gəlməz. Ona görə 2-ni çıxıram və A variantı, B variantı atdım. Daha sonra burada Sam adam adıdır. Adam adı olduğuna görə myself götürə bilmərik. Çünki myself-ın mübtədası I olmalıdır. Və 1 də çıxır. Sonra 4-ü də çıxıram. 4 niyə olmaz? Çünki A-nın yanında isim gəlməlidir. Burada nöqtənin yanında to gəlib. To da isim deyil. Ona görə 4-ü də C variantından, D variantından atdım. Cavab qaldı Y variantı. Tərcüməsi belədir. Sam təqdim elədi himself özünü qonaqlara. Bir də As bizi qonaqlara təqdim elədi. 22-ci testimizdə nöqtənin yanında isim var. City isimdir. İsim olduğuna görə B variantı hours isimdən gəlmir və D variantında şəxs əvəzliyi isimdən gəlmir. A, C, Y variantı qalır. 2-ci nöqtədən sonra yenə isim var. İsim olduğuna görə Y variantını atıram. It isimdən, yəni yanında isim tələb eləmir. Qaldı A variantı ilə C variantı. Cümləmizdə fikir versək, görərik ki, cümləmizin xəbəri are. İkinci cümləmizin xəbəri are var. Artıq fiil varsa, xəbər varsa biz A variantında izi götürə bilməliyik. Bilirsiniz ki, it apostrof is izin qısaldılmış formasıdır. İtlə izin qısaldılmış formasıdır. Ona görə bizə feili götürməyə ehtiyac yoxdur. Bizə feil lazım deyil. Cavab qaldı C variantı. Our city is wonderful. Bizim şəhərimiz möhtəşəmdir. Its nights are unforgettable. Onun gecələri unudulmazdır. 23-cü testimizə baxaq. 23-cü testimizdə demək, nöqtələrimiz sonda gəlib və baxırıq ki, qayıdış əvəzliklərdir. Qayıdış əvəzliklərini təyin etmək üçün mübtədaya üst tutmaq lazımdır. Mübtədamız burada you-dur. You varsa cavab bir yourself, bir də yourself. What a lovely song. Nə sevimli, nə gözəl mahnıdır. Have you composed it yourselves? Yourself. Siz, əgər siz kimi götürürüksə you-nu, onu siz özləriniz bəstələmisiniz və yaxud da sən onu özün bəstələmisən, cavab 1-lə 5 olacaq. 24-cü testimizdə nöqtələr feildən sonra gəlib və əmr cümləsidir. Görürsünüz ki, cümlə feillə başlayır. Cümlə feillə başlayır, əmr cümləsidir. Əmr cümləsidirsə, təbii ki, qabağındakı şəxsə müraciət edirsən, qabağındakı şəxs you-dur, sən və yaxud da sizdir. Ona görə cavabımız olacaq yourself, bir də yourselves. 1-5 C variantı. Come and warm yourself by the fire. Deyir, gəl və özünü ocağın yanında isit. Gəl və özünüzü, gəlin və özünüzü ocağın yanında isidin. Əgər təkdirsə, gəl, cəmdirsə, gəlin. Sonra 25-ci testimizə baxaq. 25-ci testdə yenə nöqtələrimiz sondadır və qayıdış əvəzliklərindən biz V-yə uyğun, V biz deməkdir. V ilə ourselves götürə bilərik. Bir götürülə bilər. Amma dördüncüdə she götürə bilmərik. Çünki on söz önüdür. Burada on söz önüdür. Söz önünün yanında she gəlməz. Çıxdıq dördü. Altını da və variantlardan da dördü çıxsaq Y variantı getdi. Qaldı burada altını da çıxıram. Altı cümlənin sonunda your gəlmir. Mütləq yanında isim gəlməlidir. Ona görə biz C variantı ilə D variantında çıxırıq. Myself 3-ü də çıxıram. Çünki burada mübtədamız I deyil. Mübtəda I olsaydı myself götürərdin. 3-ü də çıxdım. Cavab qaldı B variantı. We must rely on ourselves. Biz özümüzə güvənməliyik. One another. Bir-birimizə güvənməliyik. Bir də 5 them. Yəni onlara güvənməliyik. Cavab doğrudur B variantı. 26-cı testimizdə nöqtələrimiz burada yenə baxıram, variantlara görürəm, qayıdış əvəzliyi istəyir, reflexive pronouns. Myself mənim özüm, itself onun özü, ourselves bizim özümüz, himself onun özü kişi cinsi, herself onun özü qadın cinsi. Mübtədamız the child, uşaqdır. Uşaq təkdədir. Uşaq qız da ola bilər, oğlan da ola bilər. Əgər qızdırsa götürəcəyi himself 5-i. Əgər oğlandırsa götürəcəyi himself. Cavab 3-dən 5 A variantı. The child dried himself və yaxud da herself with a towel. Deyir, uşaq özünü dəsmalla quruladı. 27-ci cümləmizdə nöqtənin yanında isim var. 3-ü çıxırıq. Theirs isimdən gəlmir. Variantlardan B variantını və Y variantını atırıq.
Burada reciprocal pronom var, yəni qarşılıq əvəzlikləri. Qarşılıq əvəzlikləri each others heç vaxt cəmlənmirlər. Baxın, birinci cümlə, birincidə each others-ı cəmləyib, yəni es bitişik gəlib olmaz. Ona görə A variantında çıxıram. Cavab qaldı, demək 2, 4, 5. One another apostrof s qəbul edərsə yanında isim qəbul edər. Amma burada one another-ın yanında biz close götürə bilməliyik. Çünki yəlik halda gəlməyib. Ona görə ikinində çıxdıq, cavab qaldı 4 ilə 5 D variantı. Və tərcüməmiz belədir. We can wear their clothes. Biz onların paltarını geyinə bilərik. We can wear each other's clothes. Bir-birimizin paltarını geyinə bilərik. 28-ci testimiz demək cümlənin sonundadır. Yenə də biz burada, yəni isim yoxdur. Baxın, nöqtənin yanında burada isim yoxdur. İsim yoxdursa C variantını götürə bilmərik. D variantı ümumiyyətlə yanlış quruluşdur. Belə one another-sa s bitişməz. D variantı getdi. A variantında çıxıram. Yox. B variantında çıxıram. Çünki yanında isim gəlməlidir. Qaldı A ilə Y variantı. Y variantını ona görə çıxıram ki, from söz önündən sonra Z gəlməz, zem gələr. Yəni şəxs əvəzi gəlməz, obyekt əvəzi gələr. Ona görə Y variantında çıxdım. Cavab qaldı A variantı. Our sons are very different from each other. Bizim oğlanlarımız çox fərqlidir bir-birindən. 29-cu testimizdə cümləmiz let's ilə başlayır. Şablon əzbərçilikdir. Let's ilə başlayan cümlələrin qayıdış əvəzlikləri Y variantı ourselves olur. Let's do it ourselves. Gəlin biz bunu özümüz edək. Let's-dəki apostrof s bilirsiniz ki, as-ın qısaldılmış formasıdır. As olduğuna görə, ona görə biz onun qayıdış əvəzliklərini ourselves götürəcəyik. 30-cu testimizdə nöqtənin yanında isim var. Books. İsim olduğuna görə B variantını atıram. İsimdən gəlmir. C variantında ours atıram. İsimdən gəlmir. Y variantında şəxs əvəzliyi we-ni atıram. İsimdən gəlmir. Və qaldı A variantı ilə D variantı. Her cümlənin axırında gələ bilər. D variantındakı hers də cümlənin axırında gələ bilər. Amma biz burada tərcüməyə yönlənməliyik. Niyə? Çünki her obyekt əvəzliyi kimi ona onun mənasını verəndə cümlənin sonunda gəlir. Amma hers onunki mənasını verir. We have taken our books. Biz öz kitablarımızı götürmüşük. Has she taken hers? O özününkini götürübmü? Cavabımız D variantını götürürük. A variantı düzgün deyil. Çünki A variantını tərcümə edib yerinə qoysaq. Has she taken her? O onu götürübmü? Söhbət kitablardan gedir. Biz her deyə bilmərik. Cavab qaldı D variantı.